qəbul imtahanlarının ikinci mərhələsi bir dəfə keçiriləcək. Pandemiya şəraitində tədrisin tam təşkilinin mümkün olmaması bəzi abituriyentlərdə narahatlıq yaradır. Demin sınaqların olmaması bizə çox mənfi təsir göstərdi. İstər həyəcanımızı azaldırdı, həm də imtahan qaydalarına daha yaxından tanış olabilirdi. Bunun olmaması bizim özümüzə çox mənfi təsir göstərdi. İstər internetin zəif olması, istərsə evdəki bəzi şəraitlər, dərs kesməyimizə imkan verilirdi. Amma yenə də imtahana hazırıq. İnşallah nəticələrimiz daha yüksək olar. Ekspertlər də deyirlər ki, qəbul imtahanlarının ikinci mərhələsinin bir dəfə keçirilməsi və ənənəvi sınaq imtahanlarının təxirə salınması nəticələrə mənfi təsir edəcək. Bu səbəbdən tədris ili üçün qəbul ballarının aşağı olacağı gözlənilir. Sınaq imtahanının əhəmiyyəti ondan ibarətdir ki, imtahan iştirakçıları sual kitabçasındakı fənlər üzrə vaxt bölgüsünü rahatlıqla həyata keçirə bilir. Yəni, hansı fənni birinci başlamaq lazımdır və yaxud da ki, test tapşırıqlarına nə qədər vaxt ayırmaq lazımdır. Qəbul imtahanları, yəni blok hissəsi iki dəfə keçirilirdi. Və abituriyentlər və şagirdlər birinci imtahanda artıq özlərinə bir təcrübə qazanırdılar. Sual kitabçası üzərində işləmək, cavab kartı üzərində işləmək. İkinci imtahanda isə onların nəticələri kifayət qədər artırdı. Hətta biz əvvəlki illərin imtahanların iki dəfə keçirildiyi vaxtın təcrübəsinə baxanda görürük ki, birinci imtahan və ikinci imtahan arasında hətta şagirdlər olubdur ki, 150 bağlara qədər nəticələrini dəyişə biliblər. Ali təhsil müəssisələrinə qəbul olmaq üçün ərizə verən abituriyentlər 3-cü ixtisas qrupu üzrə iyulun 14-də, 2-ci ixtisas qrupu üzrə iyulun 15-də, 1-ci və 4-cü ixtisas qrupları üzrə isə 27-28 iyulda keçiriləcək imtahanlarda iştirak edəcəklər. İştirakçılar imtahana buraxılış vəsiqəsində göstərilən vaxtda qeyd edilən binada olmalıdırlar. Siz hər ixtisas qrupunda 3 fən var və hər fənnə aid 30 sual təqdim olunur. Ümumilikdə 90 sualdır. 3 saat müddətində abituriyentlər sualları cavablandırmalıdırlar. Cavab kartının doldurulması da həmin bu 3 saat müddətə daxildir. Bəzən abituriyentlər elə hesab edirlər ki, onların imtahanı başa çatandan sonra karta yazdıqlarını işləməlidir. Ancaq belə deyil, yəni 3 saat müddətində onlar öz kartlarına cavabları işləməlidirlər. Qəbul imtahanına 3-cü ixtisas qrupu üzrə 21.035, 2-ci ixtisas üzrə 7.000-ə yaxın tələbə qeydiyyatdan keçib. Ümumilikdə 38.000-ə yaxın məzun imtahanda iştirakı nəzərdə tutulub. Aysman Aslanova, Rıza Fəttahov, Telesəhər.